Deməli, OTK-nın keçirdiyi sınağın belə bir sualı var. Hansı bəndlərdə H şərti qəbul etmədən də sahiblik bildirən isim var. Yəni, sahiblik bildirən isimləri nə nəzərdə tutulur? Sahiblik hansı haldır? Yerlik hal. Yerlik hal sahiblik bildirir də. Yəni, həm biz yerlik hal axtarırıq. H şərti qəbul etmədən. Yəni, bu hansı yerlik hal olmalıdır? Qeyri-müəyyən yerlik olmalıdır. Bəli, qeyri-müəyyən yerlik hal axtarırıq. Deməli, qütb ulduzu, qütbün ulduzu deyə bilirik. Bu qeyri-müəyyənlik haldır. Qütbün ulduzu. Niyə? Hardan bildik ay müəllim? Buradan bildik ki, burada mənsubiyyəti var. Ona görə onun qabağından qeyri-müəyyənlik halı artıra bildik. Deməli, bu qeyri-müəyyənlik haldadır. Mən danışanda bura qeyri-müəyyənlik halı artıra bildik birinci sınıfda. Xeyr. Deməli, iki səhvdir. Körpə səsi olur, olur. Körpənin səsi. Artıra bildik, artıra bildik. Körpənin səsi. Niyə? Buradakı mənsubiyyəti görə. Amma bizə nə istəyir? Diqqətlə baxırıq. İsim var dedi. İsim. Körpə isim deyil axı. Sən baxam deyirdin ne? Müəllim, orada 2 dənə cavab çıxmır, cavab tapamıram. Bunu deyirdin də. Elə aid cavab yoxdur axı. Buna görə cavab çıxmır. Bax, körpə burada nədir? Sifətdir. Bu da qeyri-müəyyən haldadır. Sahiblik bildirir. Bəli, amma bizdən isim istəyir. Ona görə üçə çıxırıq. Kür çayı, kürün çayı. Deyə bilməsək də, niyə deyə bilmirik? Bunu qeyri-müəyyən halda müəyyən halda çevirə bilmirik. Çünki yer, məkan, şəhər, kənd bildirən isimlər, xüsusi isimləri qeyri-müəyyənli halda müəyyənli halda çevirə bilmirik. Əslində qeyri-müəyyənli haldadır. Bunu sadəcə müəyyənli halda çevirə bilmirik. Deməli, bunu da götürürük. Və burada da mənsubiyyəti var. Şəklin əlamətləri burada artıq müəyyənli haldadır. Bizdən qeyri-müəyyənli halda deyil. Halsəti qəbul etmədən. Burada artıq qəbul edibdir. Burada qəbul edibdir. Deməli, cavablarımız nə oldu? 1, 4 cavabımız E variantı. Başa düşdük bunu. Buna deyəndə sonra keçək ikinci suala.